Rövşən Nəcəf Sokar prezidenti təyin ediləndə iş şəraitinin yaxşılığa doğru dəyişəcəyinə inanan neftçilər ümidlərinin suya düşdüyünü deyirlər. Adının açıqlanmasından çəkinən başqa bir neftçi isə deyib ki, beynəlxalq yarışlara sponsorluq edən şirkət öz əməkdaşlarını daşımaq üçün helikopter və gəmi almır. Şirkətə məxsus nəqliyyat vasitələri kənd avtobusundan fərqlənmir. Hüquq müdafiəçisi Mirvari Qəhrəmanlı isə qeyd edib ki, neftçilər vaxtında iş geyimləri ilə də təmin edilmirlər. Eurovision 2023-də Azərbaycanı təmsil edən Tural və Turan finala keçə bilmədilər. Onlar Liverpool'da keçirilən müsabiqədə müəllifləri olduqları Tell Me More mahnısını ifa ediblər. Yarışmanın finalı isə mayın 13-də keçiriləcək. Putin Rusiya və Gürcüstan arasında birbaşa uçuşlara qoyulmuş qadağanı qaldırıb və Gürcüstan vətəndaşları üçün viza rejimini ləğv edib. 2023-cü ilin fevralında Avropa İttifaqı Gürcüstana xəbərdarlıq etmişdi ki, Rusiya ilə birbaşa uçuşlar bərpa olunarsa Tbilisiyə sanksiyalar tətbiq ediləcək. Gürcüstan prezidenti Solomon Zurabishvili Moskvanın qərarını provokasiya adlandırıb.